Cəmil Həsənlinin qızına qarşı törədilmiş cinayətin detalları aydın olub. Cəmil Həsənlinin qızı Günel Həsənli açıqlama yayıb. Mən Həsənli Günel Cəmil qızı sosial şəbəkələrdə şəxsi həyatıma qanunsuz müdaxilə ilə bağlı yayılan məlumatların, xüsusilə həmin məlumatların ailəmin və atam Cəmil Həsənlinin şəxsiyyətinə ağır zərb olduğunun dərin məyusluğunu və məsuliyyətini yaşayıram. Heç şübhəsiz ki, öz məsuliyyətsizliyim səbəbindən yaşadıqlarım və doğmalarıma yaşatdıqlarımı özümə bağışlamıram. Çünki Cəmil Həsənlinin qızı olduğum üçün xüsusi xidmət orqanları tərəfindən ustalıqla qurulmuş belə bir geniş əməliyyatın hədəfi olacağımı öncədən hesablamalı idim. Lakin nə qədər güclü stres və məyusluq yaşasam da, barəmdə sosial şəbəkələrdə yayılan iyrənc iddialara və böhtanlara aydınlık getirmək məcburiyyətindəyəm. 38 yaşım var və 10 il öncə həyat yoldaşımdan ayrılmışam. Yetkinlik yaşına çatmış 2 övladım var. Hər bir qadın kimi mən də ailəmin yuvamın olmasını arzulamışam və tələyə də bu yüzdən düşmüşəm. Özünü mənə iş adamı Mahir kimi təqdim edən şəxslə 2020-ci ilin dekabr ayında tanış olmuşam. Dekabr və yanvar aylarında yalnız sosial şəbəkələr üzərindən ünsiyyətimiz olub. Mahirlə ilk dəfə gerçək həyatda 5 fevral tarixində Günaydın restoranda görüşüb, birlikdə şam yeməyi yemişik. Mahir ilk ünsiyyətdən özü haqqında çox gözəl təəssürat yaratmağı bacardı və təəssüf ki, mən ona inandım. Günel Həsənlinin sözlərinə görə Mahir adlı həmin şəxs 2021-ci ilin martın 22-sində onu öz mənzilinə dəvət edərək, içində hansısa maddə olan meyvə şirəsi içirdib. Bundan sonra Günel Həsənlinin başı fırlanıb və o özündə olmayıb. 23-27 mart tarixlərində səhətim çox pis olduğu başımda və qarnımda kəskin ağrılar səngimədiyi üçün mənə ümumilikdə 5 sistem köçürülüb. Qəfil allergiya nəticəsində bədənimdə yaranmış səpkilər hələ də qalmaqdadır. Yalnız 28 mart tarixində özümü nisbətən yaxşı hiss etməyə başladım. Pul məsələsinə gəlincə, Mahir mənə yalnız bir dəfə 400 manat pul verib. 8 mart hədiyəsi ala bilmədiyi üçün üzrxahlıq edib. Mənim təmiz niyyətlə ailə qurmaq, yuva sahibi olmaq istəyimdən belə çirkli və iyrənc üsullarla su istifadə etməyin yeganə məqsədi atam Cəmil Həsənlini nüfuzdan salmaq, onun siyasi fəaliyyətinə kölgə düşürməkdir və mənə ən çox əzab verən də budur. Bildirirəm ki, atam 2 ilə yaxındır ABŞ və Böyük Britaniyada elmi ezamiyyətdədir və onun mənim şəxsi həyatımda bu yaşadıqlarımla bağlı heç bir bilgisi olmayıb.